Agroservis Açıq Səhmdar Cəmiyyəti Goranboy rayonunun Tapqara Qoyunlu kəndində yeni qaydalarla gübrələrin səyyar satışına başlayıb. Hazırda payızlıq əkin üçün yemləmə gübrələrin, daha dəqiq desək, azotlu gübrələrin və yazlıq əkinlər üçün, xüsusən pambıq əkini zamanı istifadə edilən şumaltı gübrələrin mövsümü olduğu üçün fermerlərə gübrələr daha da əl çatan edilib. Agroservis Açıq Səhmdar Cəmiyyəti tərəfindən son 15 gün ərzində 390 kənd üzrə səyyar satış həyata keçirilib ki, nəticə etibarilə ucqar ərazilərdə yaşayan 3700-dən artıq fermerə səyyar gübrə satış həyata keçirilib. Beləliklə də təsərrüfat sahibləri əlavə xərc ödəmədən yaz və payızlıq əkin üçün vaxtında gübrə əldə etmiş olublar. Hal-hazırda bizdə deməli 10-20 məntəqədə paralel olaraq gün ərzində səyyar satışlar həyata keçirilir. Səyyar satışlar həyata keçirilməsinə əsas məqsəd nədən ibarətdir? Bizim rayon bölmələrimizdən uzaq məsafədə yerləşən fermerlərimizə gübrələrin əl çatanlığı və yemləmə, istər şumaltı gübrələri olan tələbatların operativ şəkildə ödənilməsindən ibarətdir. Mart ayının 15-dən başladığımız bu mövsüm üçün başladığımız səyyar satışlar bu günə qədər 390-dan çox kənd və qəsəbədə səyyar satışlar həyata keçirilib və 3700-dən çox fermerə səyyar satış xidməti göstərilmişdir. Həmçinin onu da vurğulayaq ki, Kənd Təsərrüfatı Nazirliyinin daha bir yeniliyi də tətbiq edilib. Söhbət ondan gedir ki, istər mineral gübrələrin, istərsə də satılan texnikaların satışı üçün 1659 qısa nömrələrlə əlaqə saxlaya bilərlər və səyyar satışların öz yaşadıqları ərazidə keçirilməsi üçün sifariş verə bilərlər.